Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 7-ci sinif riyaziyyat dərsliyi kitabından səhifə 95-də olan mövzunun, çox hədlinin çox hədliyə vurulması mövzusunun izahını verəcəm. Bir hədlinin çox hədliyə vurulmasını bundan əvvəlki videolarda öyrəndik. İndi çox hədlinin çox hədliyə vurulma qaydasına baxdıq. Bunun üçün burada fəaliyyət bölməsinə baxaq. Tərəfləri x üstə gəl 3 və 2x plus 1 olan düzbucaqlının sahəsini tapmaq tələb olunur bizdən. Deyək ki, belə bir düzbucaqlıdır. Bu düzbucaqlının deməli tərəfləri x, bu da 1. Yəni 2x plus 1 olan tərəf bu hissədir. 2x plus 1. İndi yuxarı hissə isə x plus 3-dür. Yəni bir dənə x 3 dənə də 1 götürürəm. 4-cünü siləyək, böyük oldu biraz. Aha. Belə. İndi burada bu düzbucaqlının sahəsinin tapılma qaydasına baxaq. Bu düzbucaqlını tapmaq üçün biz birinci bax bu hissəni ayrıca götürüb bu düzbucaqlını ayrıca götürüb bu şəkildə. Bunu izah üçün belə edirik hələ ki. x, burada x-dir, bura isə 1-dir. Bu da təbii ki x-dir. Bu düzbucaqlı ilə bu ikinci hissə, bax bu hissəni, bu düzbucaqlının cəmini tapıram. İndi bu düzbucaqlını çəkirəm buradan. Burada da x, 1. Bu hissələr 1-dir. Bu hissələr x-dir. Bu da 1-dir. İndi bunların sahələrinə baxaq. Necə hesablayırdıq? Bu, bir hədinin çox hədliyə vurulması mövzusunda buna baxmışdıq. Bu hissə, deməli, 2x plus 1, bu hissədə x-dir. Deməli, x-ı 2x plus 1-ə vursaq, bu düzbucaqlının sahəsini alarıq. Bəs ikinci düzbucaqlının sahəsi necədir? Üstə gəl. Bu hissə 3-dür. 3-ü vuraram 2x plus 1-ə. Bax bu şəkildə. Bu cəmi hesablasaq, biz deməli, bizə verilən bax, bu düzbucaqlının sahəsini tapa bilərik. Gəlin hesablayaq. Bu, bundan əvvəlki mövzudaydı. Bir hədlinin çox hədliyə vurulma qaydasına görə necə eləyirdik? X-ı birinci 2x-ə vururduq. Eləyir 2x kvadratı. Sonra x-i 1-ə vururduq. Üstə gəl x. Daha sonra üstə gəl. 3-ü vururam 2x-ə. Eləyir 6x. 3-ü vururam 1-ə. Eləyir üstə gəl 3. Bu da bərabərdir nəyə? 2x kvadratı. Üstə gəl. X-in üstünə 6x gələndə 7x. Üstə gəl 3. Deməli, bizə verilən düzbucaqlının sahəsini hesablamış olduq. İndi gəlin, bu bir hədlinin çox hədliyə vurulma qaydasına görə biz bunu göstərdik. İndi gəlin, çox hədlinin çox hədliyə vurulma qaydasına baxaq. Biz əvvəlcə bu düzbucaqlıya baxsaq, düzbucaqlının eni nədir? 2x plus 1-dir. 2x plus 1-i vururam x plus 3-ə. Bəs bu şəkildə olsa necə hesablanır? Bu şəkil isə çox hədlinin çox hədliyə vurulma qaydasına görə hesablanır. Birinci yerdə duran çox hədlinin hər bir həddini, ikinci yerdə duran çox hədlinin hər bir həddinə vurub, alınan hasilləri cəbri cəm şəklində yazırıq. Yəni, 2x-ı birinci vururam x-a, eləyir 2x kvadratı, üstə gəl. 2x-ı vururam 3-ə, eləyir 6x, üstə gəl. Daha sonra, baxın burada, 1-i vururam x-a, eləyir 2x, üstə gəl. 1-i vururam 3-ə, eləyir 3. İndi hesablayıram. Burada 2x kvadratı olduğu kimi qalır, üstə gəl. 6x-in üstünə x gələndə 7x, üstə gəl 3. İndi nəticələrə fikir verin, eyni nəticəni əldə eləmiş olduq. Lakin birinci elədiyimiz üsul təbii ki, uzun variantdır. Biz buna görə də çox hədlinin çox hədliyə vurulma qaydasını öyrənirik ki,
bu şəkildə olduqda rahatlıqla hesablaya bilək. İndi bunun hesablanmasına baxdıq. Burada baxın, sütun şəklində də veribdir. Neyini? Birinci çox ədlinin hər bir həddini hissə hissə ikinci çox ədlinin hər bir həddinə vurub nəticədə toplayıbdır. Sonra nə deyir? Sütun şəklində də. Gəl sütun şəklində də göstərək. Burada dördüncü faiz bölməsində isə sütun şəklində göstəribdir. Deməli, məsələn, biz belə yazar. 2x plus 1-i vurmalıyam x plus 3-ə. Necə eləyirik? Birinci, 2x-ı vururam x-a. Eləyir 2x kvadrat. Niyə fərqi yoxdur? Birinci x plus 3-ü yazıb, sonra 2x plus 1-də yaza bilərsiniz. Fərqi yoxdur. Vurğuların yerini dəyişəndə hasil dəyişmir. Sadəcə, x plus 3-ü burada eləyiblər deyə, birinci x plus 3-ü yazıblar burada. Mən hər iki üsulu göstərmək üçün yerlərini dəyişdim. Yəni, nəticə eyni alınacaq. Deməli, 2x-ı x-a vurdum 2x kvadratı. Sonra 2x-ı vururam 3-ə. Eləyir, üstə gəl 6x. Daha sonra 1-i vururam x-a. Eləyir, x yazıram x-in altında. Üstə gəl 1-i vururam 3-ə, 3. İndi toplayıram 2x kvadratı. Üstə gəl. 6x-ın üstünə x gələndə 7x, üstə gəl 3. Görsünüz, yenə də eyni nəticə almış olduq. Bu da sütun şəklində hesablamadır. İndi çoxədlini çoxədliyə vurmağın qaydası nə oldu? Yazılıb bax burada. Çoxədlini çoxədliyə vurmaq üçün birinci çoxədlinin hər bir həddini, ikinci çoxədlinin hər bir həddinə vurub hasilləri cəbri cəm şəklində yazmaq lazımdır. Belə, indi baxaq səhifə 95-də olan çalışmaların izahına. Deməli, çalışma nömrə 1-də deyir ki, verilmiş düzbucaqlıların sahəsini müxtəlif üsullarla ifadə şəklində yazın. Əvvəlcə baxıram A bəndinə. Deməli, müxtəlif üsullarla ifadə şəklində yazmalıyıq. Birinci, deyir ki, bax, gəlin çəkək, göstərək. Deməli, şəklimiz verilib bu şəkildə düzbucaqlımız. Deməli, buraya x kvadratı, x kvadratı, x, x. Burada da x, x, 1, 1. Deməli, bu düzbucaqlının tərəflərinə baxsaq, bura 1-dir, bura x-dir deməli, bura da x-dir, daha sonra bura da 1-dir, bunlar da x-dir, burada 1, 1. Belə, indi gəlin bunu ayrı-ayrılıqda iki dənə düzbucaqlının cəmi kimi göstərək. Birinci düzbucaqlımız deməli olacaq belə. X, X, bura X kvadratlarıdır. Bu da 1. Belə. Bu, üstə gəl. İndi ikinci düzbucaqlını yazıram. İkinci düzbucaqlımız da belədir də. X, X, 1, 1. Tərəfləri bunların bu şəkildədir. İndi hesablayaq. Birinci düzbucaqlının sahəsini tapmaq üçün x üstə gəl 1-i vurmalıyam 2x-a. Deməli, 2x-i vururam x üstə gəl 1-ə. Üstə gəl. İkinci düzbucaqlının sahəsini tapmaq üçün 2-ni vururam x üstə gəl 1-ə. Deməli, 2-ni vururam x üstə gəl 1-ə. İndi bərabərdir. Hesablayıram. Deməli, bir həddinin çox həddinə vurulma qaydasına görə. 2x-i vururam x-a, eləyir 2x kvadratı, üstə gəl 2x-i vururam 1-ə, eləyir 2x. 2-ni vururam x-a, eləyir üstə gəl 2x, üstə gəl 2-ni vururam 1-ə, 2. Buradan da 2x kvadratı üstə gəl, 2x-ün üstünə 2x gələndə 4x, üstə gəl 2. Bu birinci üsul. Müxtəlif üsullarla deyirdim. İndi ikinci üsul isə çoxədlinin çoxədliyə vurulma qaydasına görə hesablayaq. Çoxədlinin çoxədliyə vurulma qaydasında yan tərəf nədir? X üstə gəl 1.
X üstə gəl 1-i vururam. Bu hissə nədir? 2x üstə gəl 2. 2x üstə gəl 2-yə vururam. Birinci x-i 2x-ə vururam. 2x kvadratı üstə gəl. X-i 2-yə vururam. 2x üstə gəl. 1-i 2x-ə vururam. 2x üstə gəl. 1-i 2-yə vururam. 2. Bu da bərabərdir. 2x kvadratı üstə gəl. 4x üstə gəl. 2. Bu şəkildə. Deməli, hər iki üsulla eləmiş olduq. İndi baxaq B bəndinə. B bəndində deməli veribdir bu şəkildə bizə bir düz bucaqlı. Deməli bu isə x kvadratı, x, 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 1, 1. Deməli bu şəkildə veribsə tərəflər deməli necə olur? 1 buralardır, 1 verir. Bura x-dir, bura 1-dir. Deməli, burada x-dir. İndi bunu 2 dənə düz bucaqlını cəmi şəklində göstərək. Birinci deməli bu şəkildə göstərirəm. x 1 1 bu hissədə x üstə gəl. İkinci isə digər düz bucaqlını çəkirəm. Bir, bir, aha, burada x, bir, bir. İndi bunların sahələrin cəminə baxaq. Birinci düz bucaqlının sahəsi, deməli, x vurulsun, x üstə gəl 2. Üstə gəl, ikinci düz bucaqlının sahəsi 2, vurulsun, x üstə gəl 2. İndi hesablayaq. X-i vururam, x üstə gəl 2-yə. Eləyir x kvadratı üstə gəl 2x. Üstə gəl. İndi 2-ni vururam. X üstə gəl 2-yə. 2x üstə gəl. 2-ni də 2-yə vuranda 4. Burada da x kvadratı üstə gəl. 2x-in üstünə 2x gələndə 4x üstə gəl 4. Bu birinci üsul. İkinci üsulda çoxədinin çoxədliyə vurulma qaydasına görə yazırıq. Bir tərəf olur x üstə gəl 2. Digər tərəf olur x üstə gəl 2. X üstə gəl 2-ni vurduq. X üstə gəl 2-yə. Birinci x, x-ə vururam x kvadratı üstə gəl. X-i 2-yə vururam 2x. 2-ni x-ə vururam 2x üstə gəl. 2-ni 2-yə vururam 4. Bu da bərabərdir x kvadratı üstə gəl. 2x-in üstünə 2x gələndə 4x üstə gəl 4. Deməli hər iki üsulla göstərdik. İndi baxaq C bəndinə. İndi C bəndində isə veribdir deməli bu şəkildə bir düz bucaqlı. Bu düz bucaqlının tərəflərini tapsaq, deməli x buradır, x buradır, 1 buradır. Burada x, burada x, burada deməli 1, 1. İndi yazaq bunu 2 dənə düz bucaqlıya ayıraq. Deməli 2 dənə düz bucaqlıya ayırıram tərəfləri. Deməli, tərəflər bu şəkildə olsun da. Birinci bunu ayırım. Bu şəkildə. Bunlar x. Burada da x, 1. Üstə gəl. Digər düz bucaqlımız da olur belə. 1, 1, x, 1. İndi bunların sahələrinə baxaq. Birinci düz bucaqlımızın sahəsi. 3 dənə x-in hasili, 3 dənə x-i vururam. X üstə gəl 1-ə. Üstə gəl. Digər düz bucaqlının sahəsində 2-ni vururam. X üstə gəl 1-ə. Bərabərdir. İndi sahəni hesablayaq. 3x-i vururam x-a. 3x kvadratı. Üstə gəl. 3x-i vururam 1-ə. 3x. Üstə gəl. 2-ni vururam x-a. 2x. Üstə gəl. 2-ni vururam 1-ə. 2. Eləyir 3x kvadratı üstə gəl. 3x-in üstünə 2x gələndə 5x üstə gəl 2. İndi bu birinci üsul. İkinci üsulda isə çoxədinin çoxədliyə vurulma qaydasından istifadə edirəm. Burada x üstə gəl 1-i vururam. 3x üstə gəl 2-yə. Bərabərdir. Bunu da hesablamaq üçün
x'i 3x'e vururam. 3x kvadratı üstə gəl. X'i 2'ye vururam. 2x üstə gəl. 1'i 3x'e vururam. 3x üstə gəl. 1'i 2'ye vururam. 2. Bu da bərabərdir. 3x kvadratı üstə gəl. 2x'in üstünə 3x gəlir. 5x üstə gəl. 2. Görsünüz ki, nəticədə eyni alındı. 2 müxtəlif üsulla həll eləmiş olduq. İndi baxaq çeybəndinə. Çeybəndində isə düzbucaqlarımız, deməli, verilib bu şəkildə. Bunu da çəkək. Tərəfləri necə olur? X kvadratıdırsa bura, X buradır, X buradır, 1 bunlardır. Bu tərəfdə də X buradır, 1 budur. Bunu haradan tapıram? Bunun sahəsinə gəl x kvadratı veribsə, deməli bunun tərəfi xx'dir ki, bunun sahəsi x kvadratı olub da. Məsələn, bunun sahəsinə orada x verirsə, deməli bir tərəf x'dir, bir tərəf 1'dir ki, bu düzbucaqlının sahəsi x olubdur. Yəni, bu tərəfləri bu şəkildə tapıram. İndi, burada iki dənə düzbucaqlıya ayıraq. Birinci düzbucaqlımız olur belə. 1, 1, 1, 2, 2, 2, üstə gəl. İkinci düzbucaqlımız isə bu şəkildədir. 1, deməli, 2, 1, 1, 1, bərabərdir. İndi sahəni hesablayaq. Birinci düzbucaqlının sahəsini tapmaq üçün 2x-ı vururam, x üstə gəl 3-ə. Üstə gəl. İkinci düzbucaqlının sahəsində isə bura 1-dir də. 1-i vururam, x üstə gəl 3-ə. Nəticəmiz deməli olur, 2x-x'a vuranda 2x kvadratı üstə gəl, 2x-3'ə vuranda 6x üstə gəl, 1x-a vuranda 2x üstə gəl, 1-3'ə vururam 3. Burada da 2x kvadratı üstə gəl, 6x-ün üstünə x gələndə 7x üstə gəl 3. Bu birinci hesablama üsulu. İkinci hesablama üsulunda isə çox ədinin çox ədiyə vurulması. Bir tərəf x üstə gəl 3-dür. X üstə gəl 3-ü vururam. 2x üstə gəl 1-ə. Bərabərdir. X-ı 2x-ə vururam. 2x kvadratı üstə gəl. X-ı 1-ə vururam. X. 3-ü 2x-ə vururam. 6x üstə gəl. 3-ü 1-ə vururam. 3. Hesablasaq 2x kvadratı üstə gəl. X-ün üstünə 6x, 7x üstə gəl. 3. Belə hər iki üsulla deməli çox ədini müxtəlif üsullarla bu düzbucaqların sahələrini deməli hesablamış olduq. İndi baxaq ikinci çalışmaya. Deməli, ikinci çalışmada deyir ki, verilmiş kədlərin hasilini tapmaq üçün model qurun. Burada sadəcə model qurmaq tələb olunur. Deməli, kədlərin də hasilini tapın demir. Model quraq. A bəndində verib x üstə gəl 3, burada da x üstə gəl 3. Bunların hasili. Deməli, elə düzbucaqlı çəkirik ki, elə düzbucaqlı çəkirik ki, yan tərəf nədir? X üstə gəl 3. Deməli, bir dənə x olur, 3 dənə də 1. Bax, 1, 1, 1. Baxın, bir tərəf oldu, x üstə gəl 3. İndi digər tərəfdə x üstə gəl 3-dür də. Burada deməli, x, burada da 1, 1 və 1. Bax, bu şəkildə deməli, bu verilmiş kədlərin hasilini tapmaq üçün modelimiz olur bu şəkildə. İçində sahələrini yaza da bilərsiniz, yazmaya da bilərsiniz. Yəni, bu içindəki düzbucaqlıların, kvadratların sahələrini hesablayıb yaza da bilərsiniz. Məsələn, bu x kvadratdır, bu x-dir, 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 bu da x-ız, x-ız, x-ız. Yəni, bunu yazmağa yaza da bilərsiniz, yazmaya da bilərsiniz. Bir dənəsini göstərirəm, sahələrini yazdım içində bax bunların, amma ehtiyac yoxdur. Sadəcə modeli qurmaq kifayətdir. Deməli, modelimiz olur bu şəkildə. İndi B bəndinə baxaq. X üstə gəl 1, X üstə gəl 4. İndi bunun modelini quraq. Deməli, yan tərəf olur necə? X üstə gəl 1. Deyək ki, bura x-dir, bura 1-dir. İndi üstü qururam. Bura x-ız. Bir dənə də 4 dənə 1. 1, 2, 3, 4. 1, 1, 1, 1. Bax, görsünüz, bu hissə x üstə gəl 1. Bu hissə isə x üstə gəl 4-dür. Bu şəkildə modeli qurmuş olduq. İndi baxaq C bəndinə.
C bəndindən verilibdir. İki ədlərimiz belə. 2x üstə gəl 1. Burada da x üstə gəl 3. İni modeli bura. Yan tərəfimiz deməli necə olur? 2 dənə x, 2x üstə gəl 1 verir. Baxın, 2 dənə x, 1 dənə 1. Burada isə x üstə gəl 3 verdiyinə görə, deməli uzunluqda da 1 dənə x götürürük, 3 dənə də 1 götürürük. Bax bu şəkildə. Modelimiz olur deməli belə. İndi baxaq C bəndinə. C bəndində verib 3x üstə gəl 1, burada da x üstə gəl 2. Modelimiz necə olur? Yan tərəfdə 3x üstə gəl 1 verib. Deməli 3 dənə x ayırırıq. 3 dənə x ayırıram. 1 dənə 1. x, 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 bu da 1. Üst tərəfdə x üstə gəl 2-dir. 1 dənə x ayırıram. 2 dənə də 1. Bax bu şəkildə. 1, 1. Bu isə oldu 3x üstə gəl 1. Bu isə oldu x üstə gəl 2. Deməli, buranın sayəsini tapsaq, biz verilmiş kədlərin sayəsini tapmış olacaq. Sonra D bəndi. D bəndində verib x üstə gəl 4, 2x üstə gəl 3. Necə qururuq? Yan tərəfdə x üstə gəl 4-dür. Bir dənə x ayırıram. 4 dənə də 1, 2, 3, 4 və 1, 2, 3, 4. Yan tərəf deməli oldu x üstə gəl 4. Üst hissədə isə 2 dənə x ayırıram. 2x verib də 2x üstə gəl 3 verib. 2 dənə x ayırdım. 3 dənə də 1 ayırıram. 1, 2 və 3. Bax bu şəkildə. 1, 1, 1. Deməli, modelimiz oldu. Bax belə. Sonra, baxaq digər variantı. E bəndinə baxıram. E bəndində veribdir. X üstə gəl, daha doğrusu səhv baxdım. 3x üstə gəl 1 ilə x üstə gəl 1 hasılı. Deməli, modelimiz olur belə. 3 dənə x ayırıram. 3x verir baxı. 1 dənə də 1. x, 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 1. 3x üstə gəl 1. Bu oldu yan tərəf. Üst hissədə isə 1 dənə x ayırıram. 1 dənə 1. Buranı silə artıq oldu. Belə balaca götürürəm 1-i. Bax belə. Deməli, modelimiz olur. Bax bu şəkildə. Burada 1-dir. Deməli, yan tərəf 3 dənə x üstə gəl 1, üst hissədə x üstə gəl 1 olmuş olur. Sonra ə bəndində x üstə gəl 2, 3x üstə gəl 2. Modelimizi necə qurduq? X üstə gəl 2 veribsə, yan tərəfdə deməli 1 dənə x, 2 dənə də 1 götürürəm. X, 1, 1. Üst hissədə 3 dənə x verib, 3x verib, baxın, 3 dənə x götürürəm. 2 dənə də 1 götürürəm. Üstə gəl 2 var çünki. Bax belə. Bu isə olur x, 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 1, 1. Görürsünüz, yan tərəf x üstə gəl 2. Bu hissə isə 3x üstə gəl 2. Modelimiz deməli olur belə. Sonuncu F bəndində deməli verib x üstə gəl 1, x üstə gəl 5. Deməli x üstə gəl 1 veribsə yan tərəfdə 1 dənə x, 1 dənə 1 götürürəm. Üst hissədə x üstə gəl 5 veribsə 1 dənə x, 5 dənə isə 1 götürürəm. Bax belə. 1, 1, 1, 1, 1. Görürsünüz, 5 dənə də 1. Bu da oldu x üstə gəl 5. Bu da sonuncu, deməli, kədlərin hasilini tapmaq üçün modelimiz. Baxaq indi, bunların yerdə deyirəm, mən artıq hasilini hesablamıram. Çünki hasilini hesablamaq bizdən tələb olunmur. Sadəcə modeli qurmaq tələb olundu. Biz də modeli qurmuş olduq. İndi baxaq, üçüncü tapşırıqa. Üçüncü tapşırıqda deyir ki, rəngli vərəqin üzərində tərəfi 3 cm olan bir neçə yaşıl kvadrat, eni 1 cm, uzunluğu 3 cm olan bir neçə qırmızı düzbucaqlı və tərəfi 1 cm olan bir neçə göy rəngli kvadrat kəsin. Bu fiqurlardan istifadə edərək hər hansı 2 ikədlinin hasilinin modelini qurun. İndi gəlin biz bu kəsdiklərimizdən istifadə edib 2 dənə 2 ədlinin hasilinin modelini quraq.
Deməli, birinci deməli, məsələn, 3 dənə yaşıl kvadrat verib, elə 3 dənə yaşıl kvadratın deyək ki, 2 dənəsi buradadır, yan tərəfdə. Bir dənə də bu qırmızı düzbucaqlını deyək ki, götürürəm. Deməli, bax belə götürdüm. Bu oldu yaşıl kvadratlarımız. Bax bu qırmızıdır, bu qırmızı. Elə qırmızı ilə göstərək. Bu qırmızı. İndi yaşıllarda gəlin yaşılla rəngləyək ki, aydın olsun. Bu da yaşıl kvadratımızın. İki dənəsini götürmüşəm. Qoymuşam bu şəkildə. İndi görək yan tərəflərə nə qoyaq? Yan tərəflərə deməli qoyaq belə. Deyək ki, düzbucaqlarımızdan istifadə edirəm. Deməli, bax belə. Belə, bax belə. Elə artığına ehtiyac yoxdur. Aha, qalanına ehtiyac yoxdur. Bunlar bir dənə silək, təzdən çəkək, qıraqlardan çıxmasın. Bax belə. Burada deməli nələr alındı? Bax bu ikisi də bizim qırmızı düzbucaqlımız. Vəhə. Bu isə isə bizim göy kvadratımız. Biz indi hansı iki ədlinin hasilini, modelini qurmuş olduq? Bax, bu düzbucaqlımız. Nədir? Tərəfi 3 cm olan yaşıl kvadratımız. Bax, bu tərəfi 3 cm olan yaşıl kvadratdır. Bu isə eni 1, uzunluğu 3 olan qırmızı düzbucaqlı. Bu isə deməli, tərəfi 1 olan göy kvadrat. Bax bu şəkildə biz deməli belə. Bu şəkildə biz 2 dənə 2 hədlinin hasilinin modelini qurmuş olduq. Belə. Yəni bu kvadratlardan istifadə eləyərək 2 hədlimizin hasilinin modelini qurduq. İndi səhifə 95-də deməli çalışmaları və mövzu izahını yekunlaşdırdıq. Növbəti videoda səhifə 96-da olan çalışmaların izahı ilə davam edəcəm. Bu videomuz da bu qədər. Sağ olun.